Salam əziz izləyicilər. İndi isə aldehid və ketonlar bölməsinə aid 35 sualdan ibarət quizin izahını verəcəm. Birinci sualdan başlayaq. Hansı reaksiyalardan aldehid alınır? Deməli, aldehidin alınma reaksiyalarını seçməliyik. Birinci də birli spirtdir. Birli spirt mis 10 iştirakında oksidləşəcək. Birli spirt oksidləşəndə alınır aldehid. Biri 1-dir. İkinci də CH3OH-un üzərinə CO gələndə buradan alınır CH3COOH. Yəni sirke turşusu aldehid alınmır. Üçüncü də CH2 asetilindir. Asetilin üstünə su gələndə üzərinə civə kimi müsbət, yəni civə düzən iştirakında Kutserov reaksiyasıdır. Buradan alınacaq aset aldehid, sirke aldehidi 1-də 3-dür. Dördüncü də butan oksidləşməsidir. Buradan sirke turşusu alınır. Yəni aldehid alınan variantlar, deməli 1 ilə 3, yəni doğru cavab olacaq B variantı. İkinci sual. Doymuş alifatik aldehid X-dir. Molekulunda atomlar ümumi sayı 13-dür. Nisbi molekul kütləsi M. Bizdən M-i müəyyən etməyimizi istəyirlər. Deməli M-i müəyyən etmək üçün biz əvvəlcə ümumiyyətlə aldehidin ümumi formulunu yazmalıyıq. İkinci sual. Deməli, aldehidin formulu CnH2nO. Atomların ümumi sayı 13 isə indeksini toplayıb 13-ə bərabər eləyək. 3n plus 1 bərabərdir 13-ə. 3n bərabər olacaq 12-yə. N də bərabər olacaq 4-ə. Aldehid olacaq C4H8O. Nisbi molekul kütləsi M. N bərabərdir. M-lərin hesablayırıq. Yəni 12-ni 4-ə vuranda 48. Üstünə gəlir hidrogeni 8 qram. Oksijen də 16. Bu da eləyəcək. Deməli 56. Bu da 72. Doğru cavab olacaq C variantı. Üçüncü sualda. Deyir, aseton molekulunda hidrogen atomlarının sayı, atomların ümumi sayı neçə faizini təşkil edir? Aseton. CH3, C2 qatrabda O, CH3. Ketonun ilk nümayəndəsidir. Deməli burada deyir, hidrogen atomlarının sayı, ümumi atomların sayı neçə faizi? Hidrogen atomları 6-dır. 6-nı bölürük. Ümumi atomların sayına 6 hidrogen, 3 karbon, 1 dənə oksijen. Gəlir 10, vurulsun 100. Bərabər də 60%. Deməli, eləyəcək 60%. Üçüncü sualın cavabı. Yəni, doğru cavab olacaq Y variantı. Dördüncü sualı deyir ki, maddə dolmuş alifatik aldehiddir. Molekulun pi rabitələrinin sayı n-dir. Sigma rabitələrinin sayı 9 n-dir. Və aldehid molekulunda karbon atomlarının sayını müəyyən edin. Deməli, biz bilirik ki, aldehiddə pi rabitənin sayı 1 olur. Yəni, n olacaq burada 1. Yəni, istənilən aldehiddə pi rabitə, bir dənə iki qat rabitə var, yəni bir dənə pi rabitə var. N olacaq 1. Onda sigma rabitənin sayı da 9-u 1-ə vuranda 9. Yəni, 9 sigma rabitəsi olan aldehiddə neçə karbon atom var, biz onu tapmalıyıq. Deməli, aldehidin ümum formulunu yenə qeyd edək, CnH2nO, sigma rabitənin üstü karbon sayından bir əsgi, yəni n çıxılsın 1, üzərinə gəlir hidrogenin sayı qədər, hidrogenin sayı qədər sigma rabitə və karbonla oksijen arasında da 2 qat rabitənin biri sigma rabitədir. Yəni, burada mənfi 1-nə müsbət 1 gedəndə qalacaq n-lər toplanır, olur 3n. 3n qədər sigma rabitə olmalıdır. Yəni, 3n bərabər olacaq. Cədvəldə dedik ki, n pi rabitənin sayı 1-dirsə, n-i yenə 1 qoyanda sigma rabitə 9 olmalıdır. 3n bərabər 9. Buradan da n bərabərdir 3-ə. Və bizdən karbon atomlarının sayını soruşursa, cavab olacaq 3-C variantı. 3 karbon atom var. 5-ci sualda maddələr doymuş 2 atomlu spirt, doymuş alifatik aldehid. Molekulun karbon atomlarının sayı bərabərdir, n-n-dir. Nisbi molekul kütləsinin fərqini soruşur. Biri x, biri y. İkisini əvvəlcə ümumi formullarını qeyd edək. Deməli, yazıram burada. Birinci, doymuş 2 atomlu spirt, cn, h2n plus 2, o2. Bu 2 atomlu spirtin ümumi formuludur. Aldehidin formulu da cnh2no. Deməli, bu x bərabərdir, burada da y bərabər. Karbonları bərabərdir. İndi artıq nisbi molekul kütlələri hesablamaq lazımdır. 14-dən üstə gəl, 14-dən üstə gəl. 2 qram hidrogen, 32 oksijen eləyir, 34.
Bu da 14'ün üstüne gel. Yine 16. Deməli burada baxırıq ki x-dən y-ə çıxmaq istəsək, x çıxılsın y, bizdən bu fərqi soruşur da. 14-dən üstə gəl 34-dən, 14-dən üstə gəl 16-nı çıxsaq, 14-dən gedəcək. 34-dən də 16-nı çıxanda cavab eləyəcək 18. Deməli burada doğru cavab 5-ci sualda olacaq 18. Yəni B variantı. Altıncı sualda deyir ki, Y maddəsi üçün hansı ifadələr doğrudur? Burada birinci baxırıq ki, propendir. Propen üzərinə su gələndə alınacaq burada hidrogen-hidrogen çox olana birləşir. Markovnikov qaydasına görə çox olan iki qat rabitədə pi rabitə qırılır. Hidrogen-hidrogen çox olana, yəni CH2-yə birləşəcək, olacaq CH3. OH qrupu da hidrogen az olan karbonu, yəni bu ikinci karbonu ortaya birləşəcək. Deməli, olacaq ikili spirt. Yəni propanol 2. İkili spirtin üzərinə, yəni X maddəsi propanol 2-dir. Onun üzərinə misol gələndə, ikili spirt oksidləşəndə oradan keton alınır. Yəni Y maddəsi keton olacaq. 3 karbonlu keton, yəni aseton. Onda Y maddəsi üçün hansı ifadələr doğrudur? Hidrogenlə reduksiyasından propanol 2 alınır. Təkrar deməli, spirt hidrogenləşəndə, ikili spirt isə əgər, daha doğrusu keton hidrogenləşəndə ondan ikili spirt alınır. Aldehid hidrogenləşəndə birlə spirt. Bu keton olduğuna görə Y maddəsi hidrogenləşəndə ikili spirt, yəni propanol 2 alınır. Yəni birinci ifadə doğrudur. Sonra gümüş yüzü reaksiyasına daxil olur səhvdir. Çünki aldehidlər girir gümüş yüzü reaksiyasına. Propion aldehidi ilə izomerdir. Bəli. Yəni hər ikisində 3 karbon var və aldehidlə keton bilir ki, sinflər arası izomerdir. Doğru cavab olacaq 1 və 3. Yəni Y variantı. Sonra 7-ci sualda deyir ki, maddələr alkadiyen ilə doymuş alifatik aldehiddir. Karbon atomlarının sayı AA, yəni bərabərdir. Molekulun sigma rabitəsinin birinin rabitəsini veribdir. Alkadiyendə 6 sigma rabitə var. Aldehiddə də X-dir, yəni X-i müəyyən etməliyik biz. Onda biz alkadiyenlə aldehidin ümumi formullarını yazar. Deməli alkadiyen CN H2-2 aldehid CN H2NO. Alkadiyendə sigma rabitənin ümumi sayı 6-dırsa, biz bilirik ki, alkadiyendə karbonlar arasında karbon sayını 1 əski, yəni N çıxılsın 1 və hidrogenin sayı qədər sigma rabitə var. Yəni bu toplasaq liyəzi 3-in minus 3. Və bizə verib 6 sigma rabitə. Onda 3-in minus 3-ü bərabər eləsək 6-ya. 3-in bərabər olacaq 9-a. N də bərabər olacaq 3-ə. Demək 3 karbonu var bu alkadiyenin. Onda aldehiddə də 3 karbon olacaq. Olacaq C3 yerinə qoysaq. N-i yerinə 3 qoysaq. H6O. Və burada sigma rabitənin sayını X-də ifadə etməliyik. X-də bərabərdir. Aldehiddə sigma rabitə karbon sayının 1 əski, 3-dən 1 əski 2. Hidrogenin sayı qədər 6. Bir də karbon oksigen arasında. Yəni aldehiddə axı belə bir qrup var. COH. Burada 2 qatın 1-i, 1-i sigma rabitədir. Yəni o 1-i də üzərinə gəlirik. O deyəcək 9. Deməli 9 dənə sigma rabitə var. X olacaq 9, yəni Y variantı. 7-ci sualın cavabı Y variantı. 8-ci sualda maddə doymuş alifatik aldehid kütləsi A-dır. Tam oksidləşməsindən alınan turşunun kütləsi A üstə gəl 8. Deməli aldehid C NH2NO oksidləşməsindən alınan maddə karbon turşusu CNH2NO2. Baxsaq görürük ki, burada bir oksigen var, burada 2 oksigen var. Yəni bunların arasında bir oksigen qədər fərq var. Yəni 16 qram turşu aldehiddən çoxdur. Burada da aldehidi A verib, turşunun kütləsini A üstə gəl 8 verib. Dedik 16 qramın çoxdur əslində. Yəni bu isə A üstə gəl 8 veribdir. Onda yazıram A-ya. A üstə gəl 8-dir. Yəni A qədər aldehiddən A üstə gəl 8 qram alınıb. Əslində, belə deyək də, artım 16 qram olmalıydı. Onda belə yazıq ki, 16 qram arasında fərq olanda ikisidirsə, 8 qram arasında fərq olanda aldehiddin kütləsi A olur. Yəni arada 8 qram
Fərqi 8 gram turşu aldehiddən çox olanda, aldehiddin kütləsi adısa, 8 adısa, 16 gram çox olan, normalde 16 olmalıdır axı. Onda nə qədər olacaq? 2. Buradan x bərabərdir. 16-nı a-ya vurub 8-ə bölən eləyəcək. 2 a, yəni 2 a qədər 5 faiz edəmi olar da. Yəni 8 onun yarısıdır. Yarısı 8-si. 16 olma əlbəttə ki, 3-də özü 2 aymış. Yəni cavab olacaq burada A variantı. 9-cu sualda doymuş alifəti qaldı. Hətta kütləsi 29, tərkibində oksijen kütləsi 8-dir. Aldehidin 1 mol tam yanmasının sərfin oksijen mol miqdarını müəyyən edin. Və yenə burada aldehid CnH2NO tərkibində 16 qram oksijen var. Bu tərkibində oksijen kütləsi 8-dir. Aldehid də 29-dur. Yazıram tərkibində 8 olma, aldehidin kütləsi 29-dursa. Bəs 16 qram olsa nə qədər olar? İkiz. X də bərabərdir. 2 dəfə artıq, yəni 58. İndi aldehidin emeri deməli 58-dir də. 16 qram oksijenə uyğun onun emeridir, yəni 1 molun kütləsidir. 14 N üstə gəl 16 bərabərdir 58-ə. 14 N bərabərdir 42-yə. N də bərabərdir 3-ə. Yəni aldehid C3H6O yerinə qoysaq. C3H6O. Və bizdən də deyir ki, 1 molun tam yanmasının sərf olunan oksijen mol miqdarını müəyyən edin. İndi C3H6O-nun yanma reaksiyası üzərinə O2 gəlirik. Alınır CO2 üstə gəl H2O. Əmsallaşdırıq 3 karbon. 6 hidrogen olması üçün 3 yazırıq. 6, 3, 9 oksijen var. 9-un biri buradadır. Olacaq 8. Buranı 8 etmək üçün 4 yazmalıyıq. Və 1 mol tam yanmasının sərfi. Onun sözü 1 moldur. Yanmasının sərfi olan oksijen mol miqdarda olacaq. 4 cavab da burada 4-dür. 9-un sualda D variantı. 10 sualda ki, maddə doymuş alifatik aldehid. Molekulun sigma rabitələrinin ümumi sayı A çıxılsın 4-dür. Deməli, hidrogenləşmə məhsulunun molekulun sigma rabitələrinin ümumi sayı da M-dir. M-i müəyyən etməliyik. Deməli, burada yazırıq. Aldehidin əvvəlcə biz burada sigma rabitəni yumsaq. Aldehidin formulu CnH2NO. Sigma rabitəsini düsturu, karbon sayının bir əsgi N çıxılsın 1. Üstə ki, hidrogen sayı 2N. Bir də karbon oksijen arasındakı bir rabitə, yəni 3N. Düstur 3N-dir. Yazıram 3N bərabərdir A çıxılsın 4-də. Sigma rabitənin sayın A çıxılsın 4-dən veribdir. Sonra bir də hidrogenləşmə məhsulundakı sigma rabitənin ümumi sayı. Biz bilirik ki, aldehid hidrogenləşir, çevrilir birli spirtə. Spirtin ümumi formulu da CnH2N plus 2O. Yəni, burada sigma rabitənin sayı 2 vahid artıq olacaq. Üstünə bir də H gəlibdir. Deməli, bunun düsturu 3N üstə gəl 2-dir. 3N üstə gəl 2-dir və hidrogenləşmə məhsulunu da N-lə veribdir. Yəni, N bərabərdir 3N üstə gəl 2-yə. 3N-in yerinə A çıxılsın 4 qoysaq, N bərabər olacaq. N bərabərdir. 3N-in yerinə yazıram A çıxılsın 4. A çıxılsın 4, üstə gəl 2. M də bərabərdir. A, bunların da cəmi mənfi 2-dir. A çıxılsın 2. Cavab olacaq 10-cu sualda A çıxılsın 2. Yəni B variantı. 11-ci sualda sənayedə asetaldehid hansı reaksiya üzrə alınır? Sənayedə əlbəttə ki, asetilin hidratlaşması civə duzların iştirakında Kutirov reaksiyasıdır. Bu üsul alınır D variantı. 12-ci sualda heksan və etanaldan ibarət 20 qram qarışığın hidrogenləşməsi zamanı qarışığın kütləsi 0,4 qram artır. İlkin qarışıqda heksanın kütlə payını hesablayın. Heksan alkandır, doymuş karbohidrogendir, hidrogenləşmir. Etanal aldehid isə hidrogenləşəcək və ümumi də heksanla etanalın ümumi kütlələri deyir 20 qramdır. İndi hidrogenləşmə zamanı qarışığın kütləsi 0,4 qram artırdı. O deməkdir ki, deməli, burada üzərinə gələn hidrogenin kütləsi 0,4 qramdır. Yəni, bu hidrogenin kütləsidir. Artım hidrogenə görədir. Amma hidrogen burada nə ilə reaksiya girəcək? Əlbəttə ki, etanalla. Onda reaksiyanı yazaq. Etanal, yəni CH3COH. Üzərinə H2 gəlirik. Aldehid hidrogenləşir, spirtə çevrilir. Olacaq CH3, CH2, OH.
Və bizə nə verib burada? Veribdir ki, 0,4 qram artır. Özü də 0,4. Özü də 2 qramdır. Biz burada nəyi tapmalıyıq? Çünki heksan kütləsinin ümumi qarşılıq kütlə ilə birlikdə biz de burada etanolun kütləsini tapaq. Üstündən 2, altdan da etanolun özünün emeri karbonlar 24, üstündə də 28, üstündə də 16, 44. Buradan deməli x bərabər olacaq. Baxırıq ki 0,12 dəfə artıq. Yəni 44 0,4-ə vurub 2-yə böləndə 0,12 qalacaq. Bu da eləyəcək 8,8. Hə, deməli 8,8 qram etanol var. Ümumi qarışıqda 20 qram idi. 20-dən ümumi qarışıqdan 8,8 etanolun kütləsini çıxsaq, yerdə qalacaq 11,2 qram da heksan. Yəni C6 H14. Bu da heksan kütləsidir. İndi bizdən də soruşur ki, ilkin qarışıqda heksan kütlə payını hesablayın. Yəni 11,2-ni ilkin qarışığın kütləsi 20-yə bölürük, vururuq 100%-ə. Bu da eləyəcək 0-a gəldikdə 112-ni də 2-yə böləndə eləyir 56. Deməli 56%. 12-ci sualda cavab olacaq 56 B variantı. Bu 3-cü sualdadır. Maddələr doymuş alifatik aldehiddir. Molekulun proton sayı 32-dir. Molekulunda sigma rabitələrin ümumi sayı x-dir. X-i soruşur bizdən. Deməli aldehidin ümumi formulunu yenə qeyd edirəm. CnH2nO. Proton sayı karbonda 6-da olacaq 6n, hidrogendə 1-dir. İndeksin vuranda olacaq 2n, oksigendə də 8. Ümumilikdə 8n üstə gəl 8-dir. Yəni düstur şəklində desək və protonu 32 verib. 8-in üstə gəl 8-i bərabər edirik 32-yə. Buradan 8-in bərabər olacaq 24-də. İndə bərabər olacaq 3-ə. Deməli, formulu C3H6O. Ümum formulu budur aldehidin. Və bizdə də molekulun sigma rabitə ümum sayını soruşur. Aldehiddə sigma rabitə karbon sayına 1-2, üstündən 1-2, yəni 2, hidrogenin sayı qədər, yəni 6. Bir də aldehid qrupunda karbon oksigen arasında. Yəni, bayaq da çəkib göstərmişdim. Bir də COH. Bu hidrogenosu da sayı gedib. Yox. Buradakı bu rabitənin biri. Bu deləyəcək. Ümumi sigmanı soruşurdu. Hə. Bu deləyəcək 9. Onda cavab olacaq. 13-cü sualda 9. C variantı. On dördüncü sualda der ki, nisbi molekul kütləsi 58 olan doymuş alifatik aldehidin molekulunda hidrogen atomların sayı, atomların ümumi sayı neçə faizini təşkil edir? Deməli, nisbi molekul kütləsi 58 olan CnH2n o aldehidin nisbi molekul kütləsini yazsaq 12n, 2n, yəni 14n üstə gəl, oksigen də 16-dır, bərabərdir 58-ə, 14n bərabərdir 42n də bərabər olacaq 3-ə, yəni formul C3H6O. Və hidrogen atomların sayı, yəni 6 hidrogen, ümumi atomların sayı 3, 6, 1, yəni ümumi 10 eləyir, 10-un neçə faizini təşkil edir? 6-nı 10-a bölüb 100-ə vuranda bu deləyəcək 60%. Cavab olacaq D variantı. 15-ci sualda deyir, hansı maddənin həm özü, həm də hidratlaşma məhsulu gümüş biroksin amoniakda məhlulu ilə reaksiya daxil olur? Deməli, burada cavab olacaq etin. Etin asetilindir. Yəni, asetilin tarixi adıdır. Etin də onun beynəlxalq adıdır. Deməli, asetilin həm özü, yəni etində, həm özü də girir. Gümüş biroksid amoniakda məhlulu ilə biz bilirik ki, alkinlər də girir də. Alkində əgər sükat rabitəyə birləşən karbonun hidrogeni varsa, girəcək əvəz etmə reaksiyasına girir. Bir də ki, onun hidratlaşma məhsulu da asetilin hidratlaşma məhsulu. Asit aldehiddir. Aldehid yenə gümüş biroksidlə girir də gümüş yüzü reaksiyası. Ona görə doğru cavab olacaq A variantı. 16-cı sualda deməli, reaksiyada baxırıq ki, CH3, CH xlor, CH2 xlor üzərinə sink gələndə, sink burada 2 dənə xlor var, qonşu karbon atomundadır. Onlardan birləşir, olur sink xlor ki, həmin qonşu karbonların arasında bir dənə pi rabitə yaranır, olur 2 qat rabitə, olur propen. Propenini propen üzərinə də su gələndə, propen üzərinə su gələndə, bax burada açıq yazaq. Alındı, bu alındı da, deməli CH3, CH, 2 qat CH2 üzərinə də su gələndə, alınan maddə CH3. Markovnikov qaydasına görə hidrogen-hidrogeni çox olan OH-da bura az olan karbona birləşir. Olur CH, OH,
CH3. Anlam maddə budur. Yəni, ikili spirtdir. Propanol 2-dir. Yəni, Y maddəsidir bu. Üzərinə miso gələndə alınan Z maddəsini tapaq. Bunun da üzərinə gəlir miso. Bilirik ki, ikili spirtlə miso ilə misonun iştirakında oksidləşir. Buradan alınır keton. Yəni, CH3, COCH3. Yəni, aseton. İndi görə aseton üçün Z maddəsi olan sifadələr doğrudur. Hidrogenləşməsində propanol 1 alınır. Üzərinə H2 gələndə təkrar, yəni propanol 2 alınacaq. 1 yox. Yəni birinci fayda səhvdir. Sonra molekulun 9 sigma rabiti var. Sayaq 1, 2, 3. Təhqiqatları saydıq 3. Bir də hidrogenlər sayı 6 hidrogen. Bəli 9 dənə sigma rabiti var. 2 doğrudur. Sonra deyir, gümüş yüzü reaksiyasına daxil olur. Xeyr. Ketonlar gümüş yüzü reaksiyasına girmirlər, aldehidlərə girir. Sonra deyir, sənayədə izopropil benzolun katalitik oksidləşməsindən alınır. Bəli, izopropil benzolun, yəni kumolun oksidləşməsindən həm fenol alınır, həm də aseton alınır. Yəni, doğru ifadədir, dördüncü ifadə. Cavab olacaq 2-4. Yəni, hansı variant uyğun gəlir? D variantı. Sonra 17-ci sual. Ehlers-Venn diaqramına əsasən A-ya uyğun olanları müəyyən edin. A, yəni etinlə metanolun ortaq hər ikisinə aid olan bir variantları götürməliyik biz. Etin nədir? Etin asetilindir. Metanol nədir? Metanol da aldehidin ikinci nümayəndəsi, yəni formaldehiddir. Suda yaxşı həll olur. Bu etinə aid deyil. Alkinlər həll olmur, amma metanola aiddir. Molekulda 3 sigma rabitə var. İndi çəkək. Etin budur, CH, 3 qat rabitə CH. Metanol da H, C, O, H. 1, bir də hidrogen sayı qədər 2, 3. 3 sigma var, 1, 2, 3. Bəli, 3 sigma var. Hər ikisinə aiddir. Onu da 2-ni doğru kimi götürürük. Gümüş kiyon ammoniakda məhullu reaksiya daxil olur. Bayaq da dedik ki, bəli, asetilin də girir əvz etmə reaksiyasına gümüş kiyonla. Aldehid də girir gümüş yüzü reaksiyasına. Ona görə 3-də hər ikisinə aiddir. 4-də deyir, molekulda 1 pi rabite var. Asetilin də 2 pi-dir. Burada 1 pi-dir. Yəni, bu, hər ikisinə aid deyil. Doğru cavab olacaq. 2 ilə 3, yəni C variantı. Sonra 18-ci sualda hansı reaksiyalardan alınan X maddəsi asetondur? Birinci, baxırıq ki, birli spirtdə oksidləşəndə bəli, buradan aldehid alınacaq. Yəni, aseton yox. Birinci də birli spirtdə oksidləşir, aldehid. Yəni, propanol. İkinci də propindir. Propinin bəli hidratlaşmasından Kuzerov reaksiyası. Buradan alınacaq aseton, yəni propanon. Üçüncü, alkin üzərinə su gələndə buradan ikili spirt alınacaq. Hidrogen bura, OH-da bura bir də şəkildə spirt alınır. Dördə, bayaq deməli, deyirdi, asetona aid. Deyirdi, izopropil benzolun katalitik oksidləşməsindən alınır. Bəli, bax, bu izopropil benzoldur. Benzol, bu izopropil radikalı. Onun oksidləşməsindən həm fenol alınır, həm də aseton alınır. Yəni, aseton burada da alınır. Doğru cavab olacaq 2 və 4, yəni D variantı. 19-cu sualda deyir ki, tərkibində kənar qarışıqların kütlə payı 20% olan 40 qram kalsium karbiddən alınan asetilin hidratlaşmasında neçə qram aset aldehid almaq olar? Deməli, baxaq, tərkibində kənar qarışıqların kütlə payı 20% olan 40 qram kalsium karbid. Deməli, 20% kənar qarışıqsa 20%-i 100-dən çıxırıq, qalır 80%. Onda 40-ın 80% reaksiyaya girəcək. 19-da deməli, əvvəlcə 40-ın 80%-ini tapıraq, vuruq 80-ə bölürük 100-ə, edir 32 qram kalsium karbid, yəni kalsium C2. Yəni, kalsium karbiddən alınan asetilin kalsium C2 alınır. Birbaşı yazıram C2, H2, yəni sadəcə karbonların sayı bərabərsə əmsal ehtiyac yoxdur. İndi tapmışıq 32 qram kalsium karbid, özünün emerini hesablasaq kalsium 40-dır, 12-ni də 2 yavrı, 24 karbon, edir 64. Buradan alınan asetilin molundan tapaq ilə 2 dəfə azdırsa, 1 də 2-yə böləndə 0,5 mol. Mol asetilin C2H2 alındı. Hə, indi biz nə edirik? Alınan asetilinin hidratlaşmasına neçə qram aset aldehid almaq olar? Asetilin hidratlaşmasını yazırıq. C2H2-nin üstünə H2O gələndə alınır CH3. COH asetaldehid alınır. Tapdığımız 0,5 özdə 1 mol və bizim asetaldehidi neçə qramdır? Qramdan 200. Altından da özünün emeri 24,
8, 10, özü 44'dür. Deməli yarısıdırsa, 44'ün yarısı da x-də bərabər olacaq 22-yə. Cavab olacaq burada 22. Yəni C variantıdır. Birinci sualda deyir ki, doymuş alifatik aldehid X-də kütləsi 174-dür. Hidrogenləşməsinə alınan spirtin kütləsi 180. X molekulunda olan rabitələrin ümumi sayını müəyyən edin. Deməli, burada aldehidin kütləsi 174. Aldehid ümumi formulu CnH2NO hidrogenləşməsi deyir. Üzərinə H2 gələndə alınır CN. H2N üstə gəl 2O spirt alındı. Və burada verilən üzərindən qeyd edilir. Kütləsi 174. Alınan spirt də 180. Maddə kütləsinin saxlanması qanuna istifadə etsək. Reaksiya girən maddələrin cəmi alınan maddənin cəminə, yəni imum maddəyə bərabər olmalıdır. Yəni 174-ün H2N cəmi 180-ə bərabər olmalıdır. Ona 180-ə 174-ün çıxanda hidrogen eləyəcək 6 qram. Altdan da özün qram yazıq 2 qram. Buradan da aldehidin emirin yazıq 14N üstə gəl 16. Buradan 14N üstə gəl 16 bərabərdir. 174-ü vururuq 2-yə, bölürük 6-ya. Yəni 3-ə məxrəci çıxılacaq, 3-ə böləcək. 174-ü 3-ə böləndə 58 eləyir. 14N də bərabərdir. 58-də 16-da 42. N də bərabərdir 3-ə. Və biz burada N-i tapırıq. N-i tapandan sonra rabitənin ümumi sayını müəyyən edin. X molekulunda, yəni aldehiddə olacaq C3H6O ümumi sayını soruşur. Karbonların sayına biraz ki, yəni 2, hidrogen sayı qədər, bir də COH. Burada sigma desə 1-i götürərdi. Ümumi dediyinə görə P-ni də götürür. Yəni bu ikisinin üzərinə gəlirik, eləyəcək 10. Deməli, 20-ci sualda cavab olacaq 10, yəni Y variantı. Birin birinci sualda deyir, doymuş alifatik aldehid molekulunda rabitələrin ümumi sayı qeyri-poliar kovalent rabitələrin sayından 5 dəfə çoxdur. Deməli, aldehid CnH2NO deyir, rabitələrin ümumi sayı, rabitənin ümumi sayı karbon sayına biraz N çıxılsın 1, hidrogen sayı 2N və ümumi dediyinə görə P-ni də götürür. Aldehid qrupunda bu 2 qatın 2-sini də götürür oksijen arasında. Olacaq 3N üstə gəl 1. Bu qalsın yerində bu ümumi sayıdır rabitənin. Yazıram ümumi. Və deyir ki, qeyri-poliar kovalent rabitələrin sayında, qeyri-poliar kovalent rabitənin sayı, yəni eyni qeyri-metal arasında orada, karbon sayının bir əsri, yəni indən bir əsri, qeyri-poliar, bu da olacaq, en çıxılsın bir. İmumi rabitələrin sayı, qeyri-poliar kovalent rabitənin sayından deyir, 5 dəfə çoxdur, yəni 3-nin üstə gəl 1-i en çıxılsın 1-ə bölsək, bərabər olacaq 5-ə. Onda 3N üstə gəl 1 bərabər 5-i vuruq məxrəcə 5N çıxılsın 5. 3N keçsə bu yüzə 2N bərabərdir, 5 də keçirə bu yüzə 6. N də bərabər olacaq 3-ə. Yəni karbon sayını biz burada 3 tapdıq. Bizdən də bu aldehid molekulun karbon atomu neçə? SP3 hibrid orbitalı vardır. Aldehidin əgər 3 karbonu varsa... Deməli bu aldehid qrupunda olan karbon SP2-dir, qalanlar isə SP3-dür. Onda bu karbonu çıxırıq. Bu yox, amma burada SP3 4 hibrid bundan çıxır. 4 hibrid də burada. Ümumi olacaq 8 hibrid. Cavab olacaq 21-ci sualda 8. Yəni B variantı. 22-ci sual. Deməli 22-ci sualda aldehid molekulu proton sayı, neytron sayı, hidrogen atomunun sayını soruşur. Proton və neytron olub hidrogeni soruşur. Deməli, yazıram ki, 22-ci sualda aldehid CnH2NO protonu 6N-dən 2N, 8N, 8N üstə gəl 8 və protonu N-lə veribdir. Bu protonu yazıram P, sonra neytron. Neytronda artıq burada hidrogen neytron yoxdur, karbonda var 6N, üstə gəl oksijen 2, 8N.
Yəni biz burada gördük ki, hidrogenin sayı qədər azaldı da, 8-lər yerindədir. Karboncu da yenib, dən hidrogen sayı qədər azaldı. Burada da əgər proton endisə, neytron sayı en çıx 8-sə, bu azalma, bu çıxılsın 8, yəni bu üç arasındakı fərq 8-dir. Bu hidrogenin sayını göstərir ki, yəni bu qədər neytron azdır. Onda hidrogen atomu sayı ilə olacaq 8. Yəni bu şüai bir sualdır. Burada cavab olacaq 8D variantı. 23-cü sualda bir metanal, metan turşusu, yəni aldehiddən karbon turşusuna çevrilib. Nə doğrudur? Karbon oksidləşmə dərəcəsi azalır. Baxa, xeyr, azalmayacaq, indi onu yazaq. Deməli, metanal, yəni HCOH, bir də metan turşusu HCOOH. Burada karbon oksigenə 2 elektron verir, hidrogenə birini alır. Alır, verir, bir dənəsini vermiş olur, müsbət bir. Və ya COH, yəni bu qaydada yazır, mənfi 2, müsbət 1, x qoysa, x-i burada müsbət 1 taparaq. Burada da 1, 2, 3, 3-ün də oksigenlərin 3-ünə də verir, yəni bir olur müsbət 3. Bu şəkildə yazsaq, COH, mənfi 2, mənfi 2, müsbət 1, x qoysaq, x-i burada müsbət 3 taparaq. Yəni artdı. Ney nədir oksidləşmə dərəcəsi? Artdı. Bizdə nə deyir? Deməli, neçənci suala baxırdıq? Hə, 23-cü sual. Deyir, karbon oksidləşmə dərəcəsi azalır, xeyir, artır. Sigma rabitənin sayı bir vahid artır. Sigma rabitə 1, 2, 3. Burada 1, 2, 3. Bir de bunlar arasında 4. Bəli, bir vahid artır. İkini doğru götürürük. Sonra oksidləşmə prosesini əks etdirir. Bəli, aldehid oksidləşib karbon turşusuna çevrilir. 3-ü də doğru götürürük. Sonra hidrogen atom sayı artır. Burada da 2 hidrogen var, burada da 2 hidrogen var. Xeyr, yanlışdır. 23-cü sual cavab 2 və 3, yəni A variantı olacaq. 24-cü sualda deyir, X, Y, Y maddələr üçün hansı vadələr doğrudur? Birinci asetilendə üzərinə su gələndə Kucherov reaksiyası da buradan alınır asetaldehid. İkinci propin üzərinə su gələndə yenə Kucherov reaksiyası buradan alınır aseton. Birində aldehid, birində aseton alındı, yəni keton. X, Y, Y maddələr üçün hansı vadələr doğrudur? Gümüş yüzü reaksiyasına daxil olur. Bu X maddəsinə aiddir, aldehidə aiddir, amma ketona aid deyil, asetona aid deyil, yəni. Hidrogenə reaksiyaya daxil olur, bəli, həksiz girirlər. Hidrogenə reaksiya, aldehid hidrogenləşir, birli spirtə, keton hidrogenləşir, ikili spirtə çevrilir. İzomer dedilər, karbon sayı eyni olsa izomer olardı, sinflər arası izomer, amma burada 2 karbonlu aldehid alınır, buradan 3 karbonlu keton. Ona görə izomer sayılmır. Doğru cavab olacaq, yalnız 2, yəni C variantı. 25-ci sualda deyir ki, maddə aldehiddir. Hidrogenləşmə məhsulunun mollər kütləsi 88-dir. Siniflər arası izomerlərinin sayı da x-dir. Aldehidin hidrogenləşmə məhsulunu bilirik ki, spirtdir. Deməli, spirtin formulunu yazsaq, imum formulu. CN, H2N, yəni bir atomu spirtdə, H2N üstü gəl 2O. Onda emir olacaq 14N, üstə gəl 18 bərabər 88-ə bərabər idi. Hidrogenləşmə məhsulu budur. Spirtdir. Spirtin emiri 88 olsa 14N bərabərdir 70-ə, N də bərabər olacaq 5-ə. Onda bu aldehidin, siniflər arası izomerinin sayı aldehid. Aldehid olacaq formul CnH2NO deyil, olacaq C5H10O. Yəni 5 karbonlu bir aldehiddir. Onun siniflər arası izomerinin sayı. Hidrogenləşmə məhsulu budur. Siniflər arası izomerinin sayı. Deməli aldehidin siniflər arası izomeri hansıdır? Ketondur. Və keton biz 5 dənə karbondan, deməli bu şəkildə. CH3, CH2, CH2, CH3. CH2, CH3. Bu şəkildə bir dənə keton quraşdıra bilərik. 5 karbonu, 1, 2, 3, 4, 5. Sonra CH3, CO, CH2, CH2, CH3. Yenə 1, 2, 3, 4, 5. Bu şəkildə birinci dietil ketondur. Bu metil propil ketondur. Bir dənə də yenə buradan qeyd edirəm. CH3, C2 qat. CH3. Artıq burada propil yox, izopropil radikalı, metil izopropil keton. Yəni 3 formada 3 dənə izomer yazmaq olar o C5H10O-ya.
sinflər arası da, aldehidin sinflər arası izomeri nədir? Ketondur. Yəni, 3 tür keton quraşdım onlar, 5 karbonla. Doğru cavab olacaq 3, yəni C variantı. 25-ci sualda cavab olacaq C variantı. 26-cı sualda deyir, doymuş alifatik aldehid X-dir. Molekulunda karbonun kütləsi M-dir. Molekulunda oksijen kütləsi M bölünsün 3-dir. Deməli, 26-cı sual. Alifatik aldehid CnH2NO. Karbon kütləsi M-dir. Yəni, karbon 12-ni N-ə vuranda 12N M gedir. 12N bərabər də M-ə. Bir də bizə oksijen kütləsi M bölünsün. Oksijen də 16-da xə. Deməli, M bölünsün 3 bərabər də 16-ya bərabər eləyək. Buradan M tapa bilərik. M bərabər də 3 dəfə 16-nın 48. Və buradan da M-in yerinə 48 qoyaq. Karbon 12N deyildi. 12N bərabər də 48-ə. 12N bərabər də 48-ə. N də bərabər olacaq 4-ə. Və formulu olacaq C4H8O. Aldehidin yumu formulu oldu bu. Və X maddəsi hidrogenlə reduksiya məhsulunun molekulunda rabitə yumu sayını müəyyən edin. Və aldehid hidrogenləşəndə üstünə H2 gələndə buradan alınacaq C4H10. Belə, ya H10O yaza bilər, ya da H9OH da yaza bilərik. Yəni, spirt alınır da. 4 karbonlu spirt. Və burada deyir, rabitələrin ümumi sayını müəyyən edin. Karbonun arasında karbon sayıyla 1 əsgi, 9-da H9, 4-dən 1 əsgi, 3 və hidrogen sayı 9-dan 1-in cəmi 10 və karbonla oksijen arasında spirtlərdə COH-da, yəni karbonla oksijen arasında bir dənə rabitəndə gəlirik. Bu da eləyəcək ümumilikdə 14 rabitə. Yəni 26-cı sualda cavab olacaq 14. Variantı. 27-ci sual deyir ki, metanol, propen, həkisini qeyd edək, 27. Deməli, metanolun ümumi formulu HCOH, propen CH2, 2 CH3 və bizə deyir ki, molekulunda SP2S orbitalının örtməsini yarına sigma rabitənin sayı. Burada SP2-dir. SP2, bu karbon SP3-dür. Burada SP2S, görürük ki, SP2S hidrogenlər də istərdi. SP2S, 2 dənə sigma rabitə var SP2S, yəni M ilə qeyd edib, M bərabər olacaq 2. Burada isə SP2 olan karbonun 2 hidrogen buradadır, 1 də buradadır. Yəni, ümumi SP2-lərə 3 dənə hidrogen birləşim. Onlar arasında 3 dənə sigma rabitə var. N də bərabərdir 3-ə. Onda M üstə gəl, N cəmi də bərabərdir. 2 üstə gəl, 3-ə, yəni 5 cavab olacaq. 5, yəni C variantı. 28-ci sualda butin 2. Deyir, sxemdə birinci proses hidratlaşma, ikinci proses oksidləşmə prosesi olarsa, Y maddəsini müəyyən edin. Deməli, yazar 28. Butin 2 budur. CH3, CH, 2 CH, CH3. Birinci proses hidratlaşma deyirsə, üzərinə su gələk, H2O. Birinə fərq yoxdur, yəni birinə hidrogen, birinə OH qrupu birləşəndə CH3, CH, CHOH, CH2 daha doğrusu hidrogen birləşdi. CHOH, CH3. Bu oldu butanol 2, spirtdir, yəni ikili spirtdir. İkinci proses isə oksidləşmə. İndi oksidləşməsi. Bunun üzərinə gələk, məsəl üçün, miso oksidləşməsini yazaq. İkili spirt olduğuna görə buradan keton alınacaq. Olacaq CH3, CH2, bu karbon keton qrupuna çevriləcək. Bu CH3, üzərinə mis, bir də su, digər məhsullardır burada. Alınan Y maddəsi budur. Y maddəsində tapaq. CH3, CH2, CO, CH3. Cavab olacaq B variantı. Biz aldığımız maddədir, yəni bu B variantı. 29-cu suala baxaq. Maddə X, Y, Z, T, molekulun sigma rabitələrin sayı X ilə T-də sigma rabitənin sayı eynidir, N-dən N-dir yəni. Deməli, burada bunlar siniflər arası izomerdir bir-biri ilə. Məsələn, suansı ola bilər, propanon, propanal, bəli, bunlarda karbon sayı eynidirsə, sigma rabitənin sayı eyni olaraq izomerdir. Bir ketonu, bir aldehid. A-da uyğun gəlir, B-da uyğun gəlir.
Sonra iki vahid artıq. İki vahid artıq olan, sigma rabitənin sayı iki vahid artıq olan aldehidin hidrogenləşməsindən spirt alınır. Spirtdədir, yəni propanoldadır. Karbon turşusu isə aldehidindən karbon turşusu arasında bir oksigen fərqi var. Yəni bir dənə sigma rabitə fərqi var. En üstə yer bir de olan karbon turşusu, yəni propion turşusudur. Buna cevab olacaq elə B variantı. 30-cu suala deyir. Tərkibində 2 ədəd asimetri karbon atomu olan aldehid molekulunda atomların ümumi sayı 22-dir. Bu aldehid molekulunda birində karbon atomuna birləşmiş hidrogen atomların sayını müəyyən edin. Tərkibində 2 ədəd asimetri karbon atomunun aldehid molekulunda atomların ümumi sayı 22-dir. Əvvəlcə biz bilirik. Aldehidin formunu yenə qeyd edək. CnH2NO. Ümumi atomların sayı 22'dir. İndeksini toplayalım. 3N üstə gəl 1. Bərabərdir 22. 3N bərabərdir 21. N də bərabərdir 7. Oldu C7H14O. İndi deyir ki, bu aldehid molekulunda birində karbon atomuna birləşmiş hidrogen atomu sayı təqib olunur. Bir də deyir ki, 2 ədəd asimetri karbon atomu var. Deməli, aldehid 7 karbona ibarət aldehid düzəltməli, quraşdırmalıyıq. Yəni, aldehidin sonunda bildirik ki, COH, yəni bu olacaq onsuz da. Və digər 6 karbonu da elə yazaq ki, içində 2 dənə asimetri karbon atomu olsun. Deməli... Bunu özümüz fikirləşib düzəltməliyik də. Bir haşı olsa fərqli bir dənə də məsələn CH3 olsun. Yenə bir haşı olsun. Bir dənə CH3 olsun. 1, 2, 3, 4, 5. Qaldı ikisi. CH3, CH2. Deməli, bu şəkildə olar. Deməli, bu karbon və bu karbon asimetrikdir. Bu karbonun bir dənə hidrogeni, bir metili, bir etili, bir də bu tərəfdə bir radikal var. Bu karbonun hidrogeni, metili, aldehid qrupu və digər radikalı var. İkili butil radikalıda. Deməli, burada həqiqətən ki, asimetri karbon atomu var. Ümumi karbon atomu sayı da 7-dir. Və bizdən nəyi soruşur? Deyir, birli karbon atomla birləşmiş hidrogen atomları sayını müəyyəndir. Birli karbonlar budur, budur. Budur, bir də bu karbondur. Bir karbona birləşibsə yer karbon, yəni bu da birli sayılır. Onu 3, 3, 3, 1 eləyəcək 10. 10 dənə birli karbona birləşmiş hidrogen atom var. Cavab olacaq deməli Y variantı. 31-ci sualda deyir. Tərkibində N çıxılsın bir sayda karbon atomu olan doymuş aldehiddə poliyə rabitələrin sayını müəyyən edin. Tərkibində N çıxılsın bir sayda karbon atomu olan doymuş aldehid. Deməli 31-də aldehid CnH2NO-da H formul. İndi N-in yerinə N çıx 1 qoyaq. Cn çıx 1 H2-ni vuraq N çıxılsın 1-ə. Yəni 2N çıxılsın 2O. Burada poliar rabitənin sayı. Poliar rabitənin sayı biz bilirik ki, hidrogenin sayı qədər, yəni 2N çıxılsın 2. Bir de aldehiddə karbonla oksijen arasındakı iki qat rabitənin ikisi de. Yəni demir sigma. Sigma pi demir ümumiyyətlə ilə poliya rabitə ikisi de gedir. Yəni bu ikini de üzərinə gəlir. Bir hidrogen sayı, bir de oksijenlə karbon arasında iki rabitə. Bu da eləyəcək. İkilər gedir, qalır 2N. 31-ci sualda cavab olacaq 2N A variantı. 32-ci sual. Hansı reaksiyalardan keton alınır? İkili spirtin oksidləşməsi deyil mi? Soy ilə alınacaq. Doğru cavabın biri. Birdir. Sonra bu da ikili üçlü spirtdir. Yəni, üçlü spirtsə keton alına bilməz. Burada keton qrupu yaransa bu karbonla 1, 2, 3, 4, 5, 5 rabitə çıxar. Onda mümkün olmaz. Alınmaz. Üçüncü də birli spirtdir. O haşım birləşdi, karbon birlidir, aldehid alınacaq. Dördə də deməli, propin, butin daha doğrusu, yəni alkindir də. Butindir, butin hidratlaşanda kuserv reaksiyasından buradan alınacaq. Deməli, burada ikinci karbon olacaq, keton qrupu, yəni butanon 2. Yəni, buradan da keton alınır. Biri 1-dir, biri də 4-dür. Doğru cavab 1-dən 4. Sonra 33-cü suala baxaq. Adi şəraitdə bərk, maye və qaz halında olan nümayəndələri vardır. Yəni, görək hansı maddənin həm bərk, həm maye, həm də qaz halında olan nümayəndəsi var. Deməli, baxaq. Əvvəlcə, biri birdir, siklalkan. Siklalkan həm qaz halında var, həm maye, həm də bərk. Deməli, 33-cü sualda biri birdir.
Sonra aldehitler. Aldehitlerin qaz halında var. Düzdür. Maya halında da var. Bərk halında da var. Aldehitin içini mayında formaldehit qazdır. Yəni hər ikisi var. İki də doğrudur. Ketonların içini mayındası mayidir. Qaz halında yoxdur. Spirtlərdə də qaz halında spirt yoxdur. Fenollarda deməli heç qaz halında yoxdur. Bərk halda olur. Onda deməli doğru cavab olacaq elə 1-2 30-cu sualda. 34-cü sualda deyir ki, CnH2NO tərkibli iki müxtəlif aldehidin nisbi molekul yüklərinin cəmi 130-dur. Demək, iki müxtəlif aldehiddir. İndi hərəsində ayrı-ayrı karbon var da, müxtəlif deyir axı. Onların nisbi molekul yüklərinin cəmi 130-dur. Bu aldehid molekullarında olan hidrogen atomların ümumi sayını müəyyən edin. Yəni belə yazmaq olar. 34-cü sual. Aldehidin ümumi formulu. Biri olsun CN, H2NO. Digər aldehid olsun CM, mana yazaq. H2NO. Birincinin nisbi molekul kütləsi 14 N üstə gəl 16. Bu da olacaq 14 M üstə gəl 16. Demir, iki müxtəlif aldehidin molekul kütlələrincə 130-dur. Toplayaq 130-a bərabər eləyək. Yəni 28 N üstə gəl 16-ların cəmi 32 bərabərdir 130-a. 28 N bərabərdir 130-dan 32-nin çıxanda 98 N də bərabər olacaq 7-yə. Mən M-i yazmağı unutdum. Ümumi topladım. Yəni burada M-i ayrı yazmalıyam. Onu da təkrar yazıram. 14 N üstə gəl 16-nın üzərinə toplayırıq. 14 N üstə gəl 16-nı gəlirik. Bərabər edirik 130-a. Olacaq 14N üstə gəl 14M üstə gəl 16-nın 16-nın cəmi 32 bərabərdir 130-a. 14N üstə gəl 14M bərabərdir 130-a. 32-nin çıxanı 98. Hər tərəfi 14-ə bölsək, olacaq N üstə gəl M bərabərdir 98, 14-ə böləndə 7. N ilə M-in cəmi oldu 7. Bizdən də nəyi soruşur? Deyir ki, bu aldehid molekullarında hər ikisində, yəni olan hidrogen atomları ümumi sayını müəyyən edin. Baxırıq, birində 2N hidrogen var, birində 2M hidrogen var. Yəni, 2N ilə 2M-in cəmi soruşur. N ilə M-in cəmi 7-disə, 2N üstə gəl 2M, yəni hər tərəf 2-yə vursaq, olur 2N, 2M. Bu da olacaq 7 dəfə 2-nin 14. Cavab olacaq ilə 14. Sonra sonuncu, 35-ci suala da baxaq. Maddə aldehiddir. Kütləsi M-dir. Gümüş yon ammoniakda məhlul reaksiyasına oksidləşmə məhsulu M üstə gəl 4-dür. Aldehid CnH2NO və oksidləşməsindən alınan məhsul da olacaq karbon turşusu CnH2NO2. Aldehidi verib M. Oksidləşmə məhsulu da M üstə gəl 4-dür. Onda deyir, alınan reaksiyada alınan metal mol miqdarı da X-dir. Deməli, hansı reaksiyada? Deyir, gümüş yonu, hə, bu reaksiyada. Deməli, reaksiyanı tam olaraq yazsaq, CnH2NO, üstə gəl gümüş yonu, alınır CnH2N, H2NO2, üstə gəl 2 mol gümüş. Hə, deməli, biz burada görürük ki, aldehid M, məhsulu isə M üstə gəl 4. Biz burada baxırıq ki, 14N, üstə gəl 16-dır. Bu isə 14N karbon turşusu. Üstə gəl 32-dir. Yəni, arasında 16 qram fərq var. Və buradan da 2 mol gümüş alınır. Ona tənasub belə qurarıq ki, 16 qram artanda, yəni turşuya çevirilməndə 16 qram artanda 2 mol gümüş alınırdı. 2 mol gümüş. Və şimdi M-dən M üstə gəl 4-ə keçir. 4 qram artanda nə qədər alınır? X. X də bərabərdir. 4-ü vuruq 2-yə bölürük 16. Yəni, 8-i də 16-ya böləndə 2-də 1, yəni 0,5 mol. Deməli, 0,5 mol gümüş alınacaq buradan. Deməli, 35-ci sualda cavab olacaq 0,5 mol.